Salam uşaqlar. Mən sizə rastladı barədə ətraflı məlumat vermişdim. Rastladı bildiyimiz kimi, üç əsas tetraxordun ton-ton yarım ton formullu üç əsas tetraxordun qovuşuq üsulla birləşməsindən rastladının səs qatarı əmələ gəlir. Demək, təkrarlayaq ki, ladın 4-cü pilləsi mayədir. Yəni bizim mayəmiz tonikamız ladın 4-cü pilləsi olacaq. Demək, biz do mayəli rastladı qurmaq üçün do səsini ladın mayəsini bizə verilən do səsini 4-cü pillə hesab edəcəyik. Əgər bizə deyirlərsə do mayəli rastladı quraq, demək do 4-dür və do nu 4 hesab edib 4 pillə aşağı düşməliyik ki Ladımızın birinci pilləsini tapaq. Düşəy do, si, la, sol. Do-dan 4 pillə aşağı endikdə sol səsini tapırıq. Demək, sol bizim səs qatarımızın birinci pilləsi olacaq. Sol notu ilə biz rastladını qurmağa başlayırıq. Rastladının quruluşu bilirik ki, ton, ton, yarım ton formululu 3 Əsas tetraxordun qovuşuq üsullarla birləşməsinə deyilir. Baxın, burada qovuşuq üsul. Alt tetraxordun sonuncu tonu do səsi ilə bitdi. Üstə tetraxordun do re mi fa. Üstə tetraxordun birinci səsi də do məs do səsi ilə başlayır. Bu do da bitdi, bu isə do ilə başlayır. İkinci tetraxordda baxaq. İkinci tetraxordumuz fa səsində bitdi. Üçüncü də məhz fa səsi ilə başlayır. Buna zəncirli və yaxud qoşuq üsul birləşmə deyilir. Demək, burada gördüyümüz kimi sol la sido 1 tetraxord, do re mi fa, ikinci tetraxord fa sol la sidimol, üçüncü tetraxorddu və hər birinin quruluşu ton, ton, yarım tondur. Do re yenaton, re mi ton, mi fa yarım ton, yenidən fa sol ton, sol la ton, la si bemol yarım ton. Beləcə 3 ton ton yarım ton formullu 3 əsaslı traxordun qovuşub bu sülalar birləşməsindən rastladığın səs qatarı əmələ gəlir. Rastladığı bədii-emosional təsir baxımından insanlarda mərdlik, gümrahlıq ə hissi oyadır və mənası doğru, düzgün deməkdir. Hər bir lədin özünün mayəsi olur. Və Azərbaycan lədlərində mayə əsasən 4-cü pillə olur. Şişlər lədində yeganə ləttir ki, mayəsi 6-cı pillətdir və humayın lədinin 2 mayəsi olur. Gəlin baxaq, hər bir ladın özünün tam kadansı və yarım kadansları olur. Bu bizim rastladımızın tam kadansıdır. Gəlin indi bizdə do mayəli rastladının nümunəsini görürük. Gəlin uşaqlar birlikdə re mayəli rastladını quraq. Bunun üçün biz ə, 4 not yazmaq üçün yer qoyuruq. Burdan re notunu yazırıq və Re 4-cü pillə də mayə 4-cü pillə olduğundan 4 3 2 1 Re do si lö 4 pillə aşağı enərək la notunu tapırıq. Və aralıdan, yəni bura la si do re, yəni 4 not yerləşəcək qədər Məsafə saxlayırıq. Digər iki notumuz çündə. Yer saxlayırıq və başlayırıq la-dan. Ton, ton, yarım ton, qurmaha. La-dan qururuq. Nə? 1. 1 ton. ton. La-dan 1 ton hara düşəcək? Baxırıq klaviaturaımıza. La-dan 1 ton düşür si-yə. Si-yə. Yazırıq si. Kiçik oktavan si notu harda yazılır? Doğru, burada buradan yazaq. 1-ci alt, alt əlavə xəttin düz çəkək xəttimizi. Bəli. 1-ci alt əlavə xətti altında yazılır. No 13 xət, sətirinin xətlərinin bir-biri ilə arası nə qədərsə, burada bərabər götürülüb. Görürsüz uşaqlar? Biz də bərabər götürürük. Bir az da bunu daha səliqəli yaza bilərdik və altında sin notunu yazırıq. Çox da yətkə yazmayaq. Balaca. Demək, la-dan uşaqlar qurduq bir ton. La-dan bir ton düşür siyə. İndi si-dən yenidən bir ton qurmalıyıq, hara düşəcək? Si-dən bir ton Do diyez atıracağıq. Do diyez, əhsan, si səsindən 1 ton düşür do diyezə. Yazırıq do diyezi. 1-ci oktavamızın do notu 1-ci alt əlavə xəttin üzərində yazıldığından biz yenə də 1-ci alt əlavə xəttimizi çəkəcəyik. Daha sonra üzərində do notunu yazırıq. Yox, böyük yazmayaq. Biz yarım notla yalnız məyənə işarə edəcəyik uşaqlar. Qalan hamısı bütün notların içərisini qaralayırıq. Qaralayırıq. Və bu olacaq do cis. Demək, la-dan 1 ton oldu. Si, si-dən 1 ton. Do cis. Do cisdən yarım ton uşaqlar, olacaq do cisdən yarım ton olacaq re. Doğrudur. Demək, bizim alt tetraxordumuz hazırdır. La, si, do, cis, re və onu tetraxord işarəsi olaraq kvadrat mötərzəyə alırıq. Biz dedik ki, bizim Sas qatar ikinci tetraxordumuz birinciyə qovuşuq üsulla birləşir. Demək, artıq bizim birinci altı, ikinci tetraxordumuzun birinci notu var. Hansı notdur? Re notu. İndi re-dən yenidən nə qurmalıyıq? Yenidən bir ton qururuq. Çünki rastladının quruluşu ton, ton, yarım tondur. Re-dən 1 ton mi. Mi. Əhsən yazırıq mi qara balaca yazırıq minotunu. İ yumru yazmırıq. Balaca şəkildə yazırıq. Ki test tez olsun. Re mi bir ton. Yenidən bir ton qurmalıyıq uşaqlar. Mi-dən bir ton olacaq. Midan 1 ton fa diyez olacaq. Olacaq fa diyez əhsən yazırıq. Fa, sonra diyez deyirik, amma əvəlcə diyezi yazırıq. Cəld bir az. Əhsən, sonra notu yazırıq fa-nı. Əl sərin. Və qaldı sonuncu notumuz. Deməli r-dən miyə oldu 1 ton. Mi-dən fa diyezə oldu 1 ton. İndi nə qurmalıyıq? Ton, Yar, ton, yarım Gəli, ton, yarım ton qurmalıyıq. Gəlin quraq Fadi səsindən yarım ton. Hara düşəcək? Sol. Sol əhsen yazırıq sol. Sol, alfərin. Bizim artıq ikinci tetraxordumuz da hazırdır uşaqlar. İndi gəlin üçüncü tetraxordu quraq. Üçüncü tetraxordumuz hansı səslə başlayacaq? 3-cü ikinci tetraxordun bitdiyi səslə, yəni sol səsi ilə sol. Çünki qovuşuq zəncirli birləşmədir. Qovuşdu, birləşdi. 1-dən 2 birinci tetraxordla ikinci tetraxord burada re səsində qovuşdu, birləşdi. İndi sol sə ikinci ilə 3-cü sol səsində qovuşub birləşəcək. Soldan nə quracayıq? Ton, tom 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 yarım, yarım ton. ton sol səsdən ton qura uşaqlar. Sol səsdən tom tom la eləyir. La. Ladan tom. Ladan tom si edir. Si edir. Yazaq la si və si səslərimizi yazaq. Cəld. Əhsən. Və si-dən də nə qururuq uşaqlar? Yarım ton. Əhsən. Si-dən də yarım ton düşür do, do səsinə. Afərində. Onu da yazaq. Bu da olur bizim üst, üçüncü tetraxordumuz. Demək, 1 ton, 1 ton, yarım ton. Ton, ton, yarım ton. Baxın uşaqlar. 3 tetraxord qurduq. Hər biri də ton, ton, yarım ton quruluşu ilə quruluşuna malik əsas tetraxorddan ibarətdir. 3 tetraxordumuz var rəslədəndə. Bu tetraxordlar bir-biri ilə qovuşuq və yaxud da zəncirli üsuldə demək olar buna, qovuşuq üsulla birləşir bir-biri ilə və hər bir tetraxord ton, ton, yarım ton formuluna malikdir. Ton, ton, yarım ton, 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 yarım ton. Buna görə də tərifimizi necə deyirik? Ton, ton, yarım ton formululu, yəni quruluşlu neçə tetraxorddur? 3 3 əsas tetraxordun çünki ton ton yarım ton quruluşu əsas tetraxord quruluşlu tetraxord əsaslı tetraxord adlanır. Ton ton yarım ton formululu 3 1 2 3. 3 əsas tetraxordun hansı üsulla birləşməsindən qovuşub üsulla birləşməsindən rastlı adının səs qatarı əmələ gəlir. Uşaqlar evə tapşırırıq. Demək, biz do mayalı rastladı qurduq, r mayalı rastladı qurduq. Sizə evə tapşırıq mi, fa və sol mayalı rastladlarını qurmaq. Yazın və göndərin, ev tapşırıqlarınızı yoxlayım.